ما جعلنا لبشر من قبلك الخلد. Ey müsəlman, istər nafilə ibadətlər olsun, istər gecənin zülmətində Allahın huzurunda, qarşısında göz yaşı axıtmaq olsun və istər də insanlara xeyir bir əməllər etməyində olsun, sədəqə verməyində olsun və bu əməllərin hamısını gizlində et. Yalnız səni Rəbbin bilsin və əməllərini Rəbbin üçün et, Allah üçün et. Allahdan qeyrisi üçün etmə. Madəm ki, sən əziyyət çəkib, ibadət edirsən, sədəqə verirsən və Allahın qarşısında göz yaşı axıdırsan və bunun Allahın razılığını qazanmağın üçün dilə və gizlində et və ixlaslı et. Allah Teala yalnız müttəqilərdən qəbul edəcək. Və onun üçün insan təqvalı olmağa həris olmalıdır. Günahlardan çəkinməyə, salih əməllərə yönəlməyə, müttəqilərdən olmağa həris olmalıdır. Allah Teala Maidə surəsində buyurur: İnnəmə yətəqəbbəlullahu minəl muttəqin. Allah ancaq müttəqilərdən qəbul edər. Onun üçün əziz müsəlman, sən əməllərinə daim diqqət yetir və cənnəti qazanmağa həris ol və cənnətə daxil olmağı dilə və onun üçün əməllər et.